Geda təhlükəsizliyi agentliyi Daşkəsən rayon ərazisində fiziki şəxs Asəf Bayramova məxsus Eliar marketdə və Heydər Bayramova məxsus ərzaq mağazasında rədd keçirib, hər iki ictimai yaşayış məəfəlsəsində saxtalaşdırma əlamətləri olan alkoqollu içkilər aşkar edilib. Araştırma zamanı spirtli içkilərin şüşələrindən təkrar istifadə edildiyi, qabların içərisindəki spirtli içkinin orijinaldan fərqli miqdarda doldurulduğu, həmçinin başlıq hissələrinin quslar üsulu ilə hazırlanaraq bərkidildiyi müəyyən edilib. Saxta alkoq qollu içkilərin satışı dayandırılıb və məhsullar möhürlənərək saxlanacaq qoyulub. Müayinə aparılması üçün məhsullardan nümunələr götürülərək Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyasına təqdim olunub. Mağaza sahibi isə ona verilən saxta içkidən xəbərsiz olduğunu deyib. Qida təhlükəsizlik əməkdaşları gəldi. Bu alkodik içkilərin podrika olub, orijinal olmağı haqqında bizi məlumatlandırdı. Onunla bağlı dir də elə Paderka orijinal malları diqqətli olmağına nəzər edərəm.